Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhəri Kristal Abşeron 1 yaşayış kompleksində yeni 12 mərtəbəli binanın 10-cu mərtəbəsində ümumi sahəsi 83 kvadrat metrdən ibarət orijinal 3 otaqlı mənzilimiz çıxıb satışa. Mənzilin qiyməti çox yaxşı qiymətdir, bazara uyğun. Bazardan hətta nisbətən ucuzdur. Açıqlama bölməsində qeyd ediləcək. Mənzil hal-hazırda mənzildə kirayətçi qalır. Biraz dağınıq, səliqəsiz ola bilər. Ona görə qeyd etdim. Mətbəxi, eyvana çıxış var, 2 eyvanı var. Satışda demək olar ki, bu qiymətə 3 otaqlı mənzil yoxdur. İkinci yataq otağıdır bura. Bu otaqdan da eyvana çıxış qoyulubdur. Buranın da eyvanı var. Burada hamam otağı yerləşir. Və növbəti yataq otağı. Ətraflı kanalımıza abunə ola bilərsiniz. Bizi Instagram, TikTok səhifələrimizdə izləyə bilərsiniz. Təşəkkürlər, sağ olun.